İmtahanlara hazırlaşmışdım. Yüküm çoxdur. Çünki qəbul olunmuş qaydaya görə öz laptopunu gətirmək istəyən hər kəs printerini də özü ilə gətirməli idi. Stansiyaya çatdım, oturdum qatara və universitetə qədər yol boyu kitab oxudum. Arxada əyləşən qadın məni terrorçuya bənzətdi. Birincisi, ona görə ki, saqqallıyam. İkincisi, telefonum köhnə idi. Yəni, telefondan daha çox detonator kimi istifadə oluna bilərdi. Bu məqamda printerim də yerə düşdü. Qadın da bunu gördü. İmtahandan sonra telefonumu açıb xeyli ismarış gördüm. Bir xeyli də zəng etmişdilər. 4 saat terrorda şübhəli bilinmişəm. Təəssüf ki, hazırda qaraşın, saqqalı olan hər kəs terrorçuya bənzədilir. Sözsüz ki, bu hadisə müsəlmanların nə dərəcədə mənfi obraz kimi şişirdildiyini göstərir. Təəssüf, belə hallarla tez-tez rastlaşırıq. Bu da diskriminasiyadır. Bu da tarixin bir ironiyası. Kalabalık, sofa, divan, dolma kiftə yaramaz. Hər bir İsveçlinin dilindən düşən kəlmələrdir. Əslində, Osmanlı İmperiyasının və İslamın İsveçin tarixinə çox böyük təsiri oldu. İslam kəlməsi ilə Avropanı fəth etmiş Osmanlı İmperiyası İsveçin qaçaq kralı 12. Karlı qorudu, saxladı və yenidən İsveçə qaytardı. Əslində, Osmanlı İmperiyası olmasaydı, İsveç də müstəmləkə tarixini yaşamış Finlandiyanın acı taleyini yaşamış olardı. Bugün isə Skandinaviya müsəlmanlar üçün qorxulu bir diyar xatırladı. Bugün müsəlmanlar üçün Skandinaviya və İsveç gettodur. Görünür, bu da İsveçlilərin müsəlmanlara, İslama və Osmanlı İmperiyasına münasibətdə olan təşəkkürüdür, minnətdarıdır. Bu da tarixin bir ironiyasıdır. Skandinaviya ölkələrinə İslamın gəlişidir. Elə bugün bu adada müsəlmanların orta əsrli inkvizisiyanın qanunlarına uyğun ifritələrə çevrilməsi də tarixin ironiyasından başlandı. Daha doğrusu, İsveç millətçilərin iddia etdiyi kimi Avropanın oğurlanmasından başladı. İslam İsveç kralını və mədəniyyətini qəsb etdi. Demək, xilasın adı qəsb imiş. Amma bu dəfə söhbət Homerin Avropasından yox, Sultan Əhmədin İsveçindən gedir. 1-ci Piotrun əskərləri tərəfindən darmadağın edilmiş İsveç kralı 12-ci Karlın qoşunlarının kiçik qalığı, yorğun və məğlub kral ilə birgə İslamın bayrağını ucaltmış Osmanlının paytaxtında pənah tapdı. Müsəlmanlar, daha doğrusu xilafət Karlı qəbul etdi, qorudu və yiyə durdu. Sultan Əhməd Karlı qardaş kimi qəbul etdi. Kral nə çox, nə az düz 6 il Osmanlıda yaşadı. Xilafət krala ad da verdi, Dəmir Baş Karl. Və nəhayət Osmanlının məşhur fədaisi Baltaçı Məhəmməd Paşanın köməyi ilə ildırım və yaramaz gəmilərlə İsveçə döndü. Karl ilə birgə İsveçə türk və İslam mədəniyyəti gəldi. Məşhur türk süfrəsi, dolması ilə, bozbaşı ilə və əlbəttə ki, İslam mədəniyyətinin dəyərləri, fətvalarla və xütbələrlə. Sultan anası Fəlidə isə Karlı İslama dəvət etdi. Nə Karl, nə də İsveç xilafətin borcundan çıxa bilmədi, sözün hərfi mənasında. Əsrlər boyu İsveçlilər Osmanlının hesabına dolandı. Faktlara baxsaq, İslam 13 əsr boyu Avropanın əsas dinlərindən biri olub. Müsəlmanların Avropa tarixində böyük rolu olub, Avropanın bir parçası olub.
İndi müsəlmanların qərbə aidiyyatı yoxdur demək irqçiliyin müasir formasıdır. İslamofobiyadır. Əslində isə islamofobiya fobiya, yəni bir qorxu forması deyil. Fobiya ilanlardan, hörümçəklərdən qorxudur. Say that Muslims and Islam is non-western and cannot be compatible. Müsəlmanlar ilan ya hörümçək deyil. Budur ki, bu irqçilikdir ki, müsəlmanları adi insanlardan fərqləndirir. Ümumən dini və milli fərqlər arasında obrazlar yaradır. İndi hara gedirsən get, deyirlər müsəlmanlar zalim, zorakı, terrorçudur, söz azadlığının, demokratiyanın əleyhinədir. Özü də digərlərindən danışan yoxdur, ancaq və ancaq müsəlmanlardan. İslamofobiya problemi illərdir davam edir. Sadəcə indi üzə çıxıb. Amma buna qarşı mübarizə planı yoxdur. Ümumən burada inteqrasiya deyil, assimilasiyadan söhbət gedir. Onlar İsveç dəyərləri haqda danışanda demokratik olmağa çağırır. Amma əslində müsəlmanlara barbar, İslama bir irqçilik tərəfindən baxırlar. Onun yenilənməsini istəyirlər. Siz heç xristianofobiya məhfumuna rast gəlmisiniz, amma hər yerdən üstünüzə islamofobiya gəlir. İslamı müdafiə etmək, hücum etmək üçün. Filiyadan danışmaq, fobiyanı təlqin etmək naminə. Bu da nəticə. Yalnız ötən ildə Danimarkada 70-ə yaxın məscidə hücum edildi. İsveçdə isə daha hörmətlə davrandılar. 13 məscid yandırıldı. It was the Asr time and the people there offering the prayer inside of the mosque. İnsanlar günorta vaxtı məsciddə namazda idi. Onlar sonuncu rükətdə dua edən zaman arxada dayanan bir qrup insan dedi ki, məscid yanır. Onu 3 dəfə söylədilər. Onlar alovun yaxınlaşmasını qısa zamanda gördü. Sonra da pəncərəyə tərəf qaçıb oradan bayıra çıxdılar. Norveçdən isə danışmağa dəyməz. Ev şəraitində cəza çəkən islamofobların yeni kumiri Breivikin atəşfəşanlığı altında İslam zorlama və zorakılıq anlayışları ilə eyniləşdirildi. İndi də İsveç demokratları müsəlmanlara müsəlman olmamağı, cəmiyyətə qoşulmağı təklif edir. Eyninlə İspaniyada olduğu kimi. Osloda hökumətə hücum edən, gəncləri qətlə yetirən ağ terrorçu Sosial Demokratlar Partiyasının üzvü olan Andreas Breivikə diqqət yetirsəz, o da müsəlmanları xaçpərəst etməyi, Avropanı vahid dinli, vahid mədəniyyətli qitəyə çevirməyi tələb edirdi. Yəni, Allaha inanmasan da xaçpərəst olsan yetər. Bəziləri hesab edir ki, ictimai rifah eyni fikirli, eyni mövqeyli adamlardan ibarət olur. Amma bu, bizim insan cəmiyyəti haqqında bildiklərimizə qətiyyən uyğun gəlmir. İnsanlar bir-birinə bənzəməz. İnsan təbiəti çox fikirlilik və fərq üzərində qurulub. İnsan olmağın çox yolu var. Dinlər, mədəniyyətlər, rənglər, baxışlar, hamısı fərqlidir. Monomədəniyyət haqqında danışarkən insanların özəlliklərinin silinməsi nəzərdə tutulur. Ümumən monomədəniyyət insanların özəlliklərinin silinməsi deməkdir. Amma indi söhbət ölkənin onu quranlara deyil, ağ dərlilərə mənsub olduğundan gedir. Müzakirəyə elə bu çıxarılmalıdır ki, ölkənin kiməsə məxsusluğunun meyarları müəyyənləşdirilsin. Ötən il məscidlərə 14 hücum oldu. İsveçin baş naziri, mən İsveçliləri tanıya bilmirəm, dedi. Amma İsveçlilər elə əvvəldən irqçi olub. Küçələrdə müsəlman qadınların təhqir olunması, müsəlman liderlərinin ölüm təhlükəsi, qrafitilər, qapı pəncərlərdə ləkələr irqçiliyin artdığını göstərir, yarandığını deyil. İslama həqarət fəlsəfəsinin paytaxtı Kopenhagenin kənarına sıxışdırılmış İslam icmasının rəhbərlərindən biri İmran Şahdan açıq soruşuram. Hansı dövlətlərdən yardım alırsınız? İmran Şah əminliklə etiraf edir, heç bir dövlətdən. Əks halda müstəqilliyimizi itirərik. Onlar Skandinaviya yarımadasında İslam adasını qurmağa müvəffəq oldular. Sadəcə yaşamaq üçün. Avropa öz cəmiyyətinin əsaslarını təşkil edən bünövrəsini, dayaqlarını zəiflətmək, demokratiyanın əsasını quran bütün bu qan və göz yaşlarının boşa çıxmasını istəmirsə, müsəlman azlıqlarını qəbul etməlidir. Çünki müsəlmanlar bu dayaqları dəyişmək istəmir. Danimarka İslam cəmiyyəti olaraq biz, insanlar bu problemə tezliklə cavab verməyin vacibliyi və onun ciddiliyini anlayana dək əlimizdən gələni edəcəyik.
Təbii ki, biz müsəlmanlara daimi təzyiqin, o cümlədən Fransada şahidi oluruq. Hətta onlar indi belə bir qayda qoyub ki, uşaqlar baget, yəni fransız çörəyi yemədikdə radikallığa doğru gedən hesab oluna bilər. Bu bir dəlil idi. Bu, George Orwell'in 1984-dəki hər kəsi ayrıca inandırmalı olduğun şəhərə bənziyir. Sanki demokratiyadır, amma gərək faydası da ola. Getdikcə qaranlıqlaşan bu durumda müsəlmanlar yaşamağa mütləq başqa bir yer tapacaq, amma həmin ölkələrin gələcəyində də bir ləkə qalacaq. Whenever these measures are put into effect. Since 1980, more than 14 Muslim countries have been bombed. 1980-dən bəri Amerika Birləşmiş Ştatları və onların Avropalı, xüsusən də Skandinaviyalı tərəfdaşlarının köməyi ilə 14-dən çox müsəlman ölkəsi bombalanıb. Alliances such as the Scandinavian governments that are working in American interests. Müstəmləkə və imperializmin bütün təlimatlarında işğal edilməli olan bütün ölkələrin əhalisi aşağı səviyyəli qeyri-sivil kimi təqdim olunur. Bu halda həmin ölkələrə gəlib onlara qanuni şəkildə dərs keçmək mümkündür. Belə durumda ortaya Əfqanistan və İraqda silah gücünə demokratiya yayan keçmiş baş nazir Anders Fogg, George Bush, Tony Blair kimi adamlar, terrorla müharibə, George Bush'un İraq müharibəsini səlib yürüşü adlandırması kimi hallar çıxır. Bundan da müsəlmanlar dərsə, nəsihətə ehtiyacı olan ikinci dərəcəli insanlar kimi təqdim olunur. Sanki İslamda universal insan dəyərləri əksi idi. Fikir azadlığı, azad bazar, kapitalizm kimi dəyərlər müsəlman ölkələrinə ayrımçılıq siyasəti ilə gəlib. It has been in the European civilization for 1000 years since the Crusades. 1000 ildir yetişən məsələdir. Ta xaç yürüşlərindən bəri. Amma iqtisadi böhran şəraitində hökumətlər nə edəcəyini bilmir. Avropada kəskin hərəkətlər yer alır və heç kim onların öhdəsindən gələ bilmir. Hətta burada İsveçdə Yad İmigrantlar Partiyası parlamentə 13% səs toplayıb. Heç kim bunu gözləmirdi. Çarəsini də bilən yoxdur. Bu hökumət üçün yeni bir şeydir. Düzdür, problem köhnədir. Amma indi üzə çıxıb. Onlar anlamağa başlamalıdır ki, müsəlmanlar qəzetlərdəki kimi deyil. Sadəcə onlara layiq olduğu yeri tutmaq üçün dəstək lazımdır. Hostile political party could gain 13% votes. Bura gəlməmişdən qabaq anamla supermarketə getmişdi. Biz İsveçli olsaq da müsəlmanıq və hicablıyıq. Kənardan bizə qəribə baxışlar tuşlanmışdı. Xristianlar bizi qəzəbli baxışlarla süzürdü. Mən anamdan soruşdum, ay ana, bizə niyə belə baxırlar? Anamın gözləri doldu. Çünki biz müsəlmanıq, ay balı. Göteborg'da doğulmuş əslən fələstinli qız Sabrin Kakanın bu hekayəsini necə bir yana qarşılayasın? Küçədə gəzməyə qorxmasam da ara bir qorxu hissi olur. Anam daim ehtiyatlı olmağımı tələb edir. Çünki pis hadisələr çoxalır. Hicabımı bərk bağlayıram ki, kimsə qoparmaq istəyəndə düşməsin. Mən də anamdan narahatam. Birdən hücum edərlər, özünü müdafiə edə bilməz. Təhlükəli bu deyil. Təhlükəli, ölkədə islamofobiya ola-ola bəzilər deyir, yoxdur. Biz buna öyrəşsək, bu artıq cinayət sayılmayacaq və baş alıb gedəcək. Sabrinin hekayəsini kənara qoyaq. Bəs məşhur İsveç hüquq müdafiəçisi Fatimə Doğubak ilə hücumu necə izah edəsən? Avtobusda evə qayıdırdım. Birdən üstümə hücum edib sinəmə yumruqlar vurdular. Sonra hicab qışqırırdılar. Statistikaya görə polis bu səpkili cinayətlərin heç birinin üstünü aça bilmir və yaxud açmaq istəmir. Acı gerçəklik. İsveç dünyada özünü insan haqları üzrə lider sayır. Amma müsəlmanlara qarşı dininə, rənginə görə bir ayrımçılıq var. Müsəlmanlar bunu hiss edir və bu ölkənin tam vətəndaşı olmaq üçün çalışırlar ki, eyni hüquqlara malik olsun. Bizim araşdırmalarımız göstərir ki, iş, ev, məktəb məsələsinə gəldikdə müsəlmanları kənarda qoyurlar. Cəmiyyətin quruluşu belədir ki, müsəlmanlar ictimai həyatın bütün sahələrində kənara atılır. Xüsusən müsəlman qadınlara qarşı nifrət
dövlət cinayətləri artır. Sanki Danimarkada sivilizasiyaların toqquşması davam edir. Xristiyaniya və İslamiyyə. İslamiyyəni öz gözlərimizlə seyr etdi. Siz də gördünüz. Müsəlmanları və İslam dəyərləri təqib edən Danimarka hökuməti nədənsə Xristiyaniyada baş verənlərə göz yumur. Bəs burada nə baş verir? Gəlin birlikdə seyr edək. Some boy not know this. Them only come around like tourists on the beach with a few club sodas, bedtime stories, and pose like them name Chuck Norris. İsveçli Yahudi Maynard Gerber atasının, müdrik Yahudinin nəsihətindən danışdı. Onlar əslən Odessa-dandılar. Yahudilərə qarşı hücumlardan təngə gəlmiş bu ailə ölkədən çıxmaq qərarını verir. Gerberin atası Amerikaya köçmək barədə qərar verir və oğluna nəsihət verir. Ay oğul, bir daha Avropaya qayıtma. Burada faşizm yenidən baş qaldıracaq. İllər ötdü, Gerber Amerikadan tolerant İsveçə köçdü. Gerber nəql edir. Mən bura ötən əsrin 70-ci illərində döndüm. Artıq küçələrdə faşistlərə bənzər skinheadlər görünməyə başladı. Atamın nəsihəti yadıma düşdü. Gerberin gözləri dolur. 1930-cu illərdən bəri heyvanın yahudi adəti ilə kəsilməsi qadağan edilib. Bunu Hitlerin hakimiyyətə gəlişi ilə də əlaqələndirənlər var. Buradakı qanuna görə kəsilməzdən əvvəl heyvan keyidilməlidir. Bu da bizim üçün qəbul edilməzdir. Biz də bu illər ərzində koşer əti Avropanın digər ölkələrindən ixal edirik. Hökumətlə bu barədə dəfələrlə danışsaq da heç bir faydası olmayıb. İndi Avropanın bir çox ölkəsində antisemitizm artır. İsveçdə də belədir. Bir neçə əsrdən sonra İsveçdə tarixin daha bir ironiyası yaşandı. Demokrat Partiyası adı ilə İsveç millətçiləri siyasi meydana çıxıb, İsveç İsveçlilər üçün şüarı ilə seçicilərin qəlblərini fəth etdilər. 49 irqçi parlamentdə yer ala bildi. Eyni mənzərə Danimarkada da hökm sürür. Pegida'nın mitingləri bu yarımadanı bürüyüb. Rədd olsun müsəlmanlar şüarı bugün adi seçicinin seçimini müəyyən edir. Burada hesab edirlər ki, hamı eyni qaydada yaşamalıdır. Müzakirə və arqumentlər isə insanların fərdi fikirlərinə söykənməlidir, dini dəyərlərə deyil. Bununla bərabər qısa vaxtda ölkəyə çox immigrant gəldi və sivilizasiyaların toqquşması baş verdi. Mən buna inanmıram. Sivilizasiyaların toqquşması deyə bir şey yoxdur. Siyasi anlayışların, sivilizasiya haqqında təsəvvürlərin toqquşması var. Biz sivilizasiyanı dəyişməz bilsək, ekstremizmin qaynağını da anlayarıq. Hesab edirəm, yaxın gələcəkdə vəziyyət pisləşə bilər. Dünyada İslamı siyasi silah kimi istifadə edib dağıdanlar var. Qərb də bunu görüb hamımıza eyni gözlə baxır. Bu, media tərəfindən bir növ beyinlərin yuyulmasıdır. Bir tərəfdə öz siyasi sistemini mükəmməl sayan cəmiyyət, digər tərəfdə isə bundan daha üstün olan İslamın dayanması artıq sivilizasiyaların toqquşmasıdır. Biz bu kitabxanada ingilis və digər dillərdən tərcümə olunmuş kitabları toplamışıq ki, insanlar mediadan eşitdiyini bir də müsəlmanlardan, Qurandan, hədislərdən eşitsin. Çünki gizlənib bir kənarda otursaq, yenə də hücumlara məruz qalacağıq. Yəni, müdafiə olunmaqdansa intellektual hücuma keçməliyik. Since 1864-cü ildən bəri Danimarka bütün müharibələrdə məğlub olub və qərarı alıblar ki, ölkəni 3 daimi təhlükə ətrafında birləşdirsinlər. İsveç, İngiltərə və Almaniya. Bir ölkə özünü daimi təhlükə prinsipi ilə tanıyırsa, onun icması da ətrafa eyni mövqeydən baxacaq. Beləliklə, 10 illiklər əvvəl müsəlmanlar bu ölkəyə gələndə əvvəl-əvvəl hər şey normaldır. Sonradan onlara təhlükə mənbəyi kimi baxmağa başladılar. Yadımdadır, o vaxt atam bura gələndə yerli cəmaat deyirdi ki, güya biz onların iş yerlərini əllərindən alırıq. Halbuki, müsəlmanları bura Danimarka hökuməti özü iş qüvvəsi qismində dəvət etmişdi.
Əsrlər öncə Giuseppe Garzi, Nils Gade və digər məşhur simalar bax bu gəmilərlə Danimarkaya gəldilər. Onlar bu məmləkətin şöhrəti üçün çalışdılar. Amma müasir dövrdə Ölməz Andersonun nağılları ilə böyümüş bu məmləkətin baş gömrükçüsü Anderson soyadlı digər bir Danimarkalı müsəlmanları bu gəmilərə doldurub Grenlandiya eskimosların yanına göndərməyi təklif edir. Avropanın son utopiyası, multikulturalizmin tabutuna son mismarını vurmuş Danimarka artıq Almaniya ilə sərhəddə yeni Çin səddinin inşasından belə çəkinmir. Tək ki, bu məmləkətə müsəlmanlar gəlməsin. Miqrantlar artıq bu məmləkətdə arzu olunmaz şəxslərə çevrilir.